hamısını problem yaradıblar. Bu qaz Türkiyədə verilir, Gürcüstana da verilir, Gürcüstanda erməni kilsəsinə də verilir. Amma Azərbaycanda qazla işləyən avtomobillər Cənazat doldurma məntəqəsinin qarşısında uzun növbə gözləyirlər. Mənə elə gəlir ki, yəni buna görə nə isə etmək lazımdır. Biz pulumuzu verib alırıq da nə isə. Heç kimdən pulsuz heç nə istəmirik ki. Pulumuzu veririk. Bax, bu qazı verirlər bizə, pulunu veririk, alırıq. Pulumuz varsa, bizim qazımızı versinlər də, bizim qazımızı niyə kəsirlər? Deyib aparıram qazı. Gedib qaz çəkdirməkdən ötürü 2500 manat pul istəyirlər. Öz torpanım bu nədir? Deyir, axtlaşdırırlar, sənəd düzəltməlisən. O da gəlir çıxır 2500 manata. Evdə qalmışıq qazsız. Belə pastoyanlı qaz balonla istifadə edirik. Çoxdan doldurmuşam, indi 2-3 gündür bu vəziyyətdir. Gəlirəm, qayıdıram. Doldurub qoyuram evə. Bir neçə saat bundan əvvəl biz həmin Babək prospektində yerləşən o qaz emalı deyilən bir yer var. Həmin o yerdə olduq. Valla, çox maraqlı bir hal var idi orada. Yəni, yəqin ki, Sokar tərəfindən qaz verilişi dayandırıb ki, işçilər orada, yəni qaz doldurmaqdan başqa hər nə işlə desən məşğul idilər. Yəni, qılıncını qıran kim, gəzib dolaşan kim, yəni, öz kefini sürən kim, yəni, məsələ budur. Məsələ budur ki, yəni, qaz verilişinə icazə yəqin ki, yoxdur, çox güman ki, qiymət qalxacaq. Hə, istifadə edirik, gedirik. Onu da ki, gedirik ki, qaz çətirməyə, deyilə asan xidmətə gedir, ora gedir. 2500 manat sənəsünə də pul istəyirlər. Nə demək olar? Pulunuzu vermişsiniz, avadanlıq quraşdırmışsınız. İlk öncə bir maraqlanardınızmı ki, Azərbaycanda avadanlığı işlədə biləcəksiniz? Kimə xoşdur ki, bir bak qazla bugün 200 km yol sürsün məsələn, evinə saat 2-də getsin, çatsın ki, mən növbə gözləyirəm. Maraqlıdır. Ölkədə bəzi dəyərlər bəzilərindən üstə çıxıb. Növbə gözləmək bizim üçün adi hal alıb. Amma o növbədə gözləyən vaxtım var, 2 saat, 3 saat. Onu gedib evində ailənlə, uşağınla səmərəli keçirdə bilərsən. 10 qəpik bir gün qabağa düşdün, 20 qəpik qabağa düşdün söhbəti deyil də bu. Xahiş edirəm, dostlar. Yəni, bizi qıraqdan manipulasiya eləməyə imkan verməyin, oynatmağa imkan verməyin. Gürcüstanda erməni kilsələrinə də verilir, amma ölkəmizdə maşınlarımız avtomobilinə qaz vurmaq üçün uzun bir türkün söz olmasın, quyruq gözləyirlər.